Hediyeler almışam. Ben yeni ilinde təbrik edirəm. Həm Vəli üçünüzü də təbrik edirəm. Elə yeni ilindən təbrik edirəm. Siz de vaxtınız burada olmayanda da istərsiniz. Hediyeleri de açın, baxın. Akşam ben olmayanda demeyin ki, bu ne sürprizdir. Onu gördüm, indiden baxın ki, ben de görürüm. Hediyeler almışam, görürüm. Beğersiz, beğenmişsiniz de indiden deyim ki, akşam ben olmayayım. Ama hediyeler güzel hediye. Esasın bayramız ki. Dekabrın 31'di, sen akşam arda olacaksan ki. Mən xəyalən yandım. Yəni, məntiqlə, bu akşam burada olmuşam. Ona görə də ədalətlə olsun deyə. Bu akşam da, yəni, bu gecə ikinci qalmalıyam. Orada xəyalən gildə də orada. Ədalətlə, bölgüyə görə. Belə düşdüm, mən neyim? Mən keçən yanvardan bura şey bölmürəm. Talih, mənim əsəbimlə oynama. Məni əsəbləşdirmə, mən... Hoqqa çıxartma, Talih, sənin ikinci arvadın var. Düzdür deyilənlər, sənin ikinci arvadın var, Talih. Buraya iş versin, bəli, mənim xəyalatdır, ikinci arvadım var. Çox da xoşbəxtəm, üzümdə görürüm, rəyəm də görürüm. Cavanam, gəncəm. Bəli, ikinci arvadım var. Dincəldin, Mətiş. Talih, sən nə danışırsan? Nə danışıram ki, Mətiş? Ədə yenə yumurtlayan toyuq kimi səsini götürüb aləmi, hə? O ne deyirsən ikinci arvadın mı? Düz eşitdin. Gel gülməyi. Gülməyi, Talih, nə gülürsən? Nə ilişirsən? Nə deyir az bu? Xəyali sənin ikinci arvadındır. Mama, buna baxa gülürüm. Gülməyi, de görüm. İkinci arvad nədədə? Gül çıxımı kızımızın. İkinci arvad. Ha, gəlmiş xala, yox qadın. Xəyali kimdir, Talih? Xəyali kimdir? Kimdir xəyali, kimdir? Xəyali dedi. Hə. Bir dəqiqə, hə diyor. Düz eşitmişəm. Mən elə dəli deyiləm, mən ağıllıyam, mən kamallıyam, mən xatakar deyiləm, mən şuluq deyiləm, mən olur muyum? Yox, xəyali mənim təzə müdürəmdir. Təzə müdürəmdir, ikinci arvad nədir? Ümumiyyətlə, bax, belə ədalət prinsipindən təzə müdürə gəlir. İki gündüz çalışır ki, işler yaxşı yoluna düşsün. Dünən də evdə qalmışam, bugün də müdür deyil, gəl işdə qal. Laf zəng eləyirəm, müdürlə danışaram. Zəng elə. Təzə müdürdür, gərək biraz şirin danışam. Ona görə badar oluram, hər şeylə bir keyfin eləmir, amma... Biraz məcburam, şirin danışam. Qısqanıb eləməyə da. Yaxşı danış. Hə, Talih. Reisim benim yavrucum canım, kalbimin yarısından ohla vurdun sen beni, kalbim benim. Lan sen öyle zehirlem gelir özüm özümden, bak bu müdüre böyle yaltaklam. Niye neyim, Mətişe göre eləyirəm, aleme göre eləyirəm. Canım yavrum, nasılsın sen? Nasılsın sen? Deməli reisim, böyle bir durumdu, ben yoldaşlayam. Bəs... Belə bir qərara gəldi ki, dekabrın 31-ini yoldaşda bir yerdə qeyd eləyək. Talih, mən yoldaşam, mən. Yoldaş kimdə? Nə deyim, deyim ki, küçəlimdir, qonşumdur, ağəli deyim. Olmur, ailələ, olmur. Yoldaşdan bir yerdə qeyd eləmək istəyirik. Olar mı mən bu gün gəlməyim, bu ümumiyyətlə bir günlük mənə icazə verərsən mi mən gəlməyim? Komutanım reisim canımı çıkar yavrum ya, bulumsun sen beni. Talih, reisim meysim deyip, ben dilə tutma. Bu bizim ilk yenilimizdir, bir yerde keçirməliyik. Bak gel ha, gözləyirəm. Yerden göğe kadar haklısın. Karlı dağlar aşağıda, çok eller dolaşarak. Dağlarda kurdum da ya, geldim sizi görmeye. Şaxta baba, sen doğrusu Şaxta babasan. Benim anım. Şehre kadar mamam beni ağladıb ki yatmamışam. Deyir doğrusu Şaxta baba olmur. Ha, yaxşı olur olur. Ay dünya, sen benim balam. Ged o iceberg kimi cahandarla cahandırı getir. Baba onların yerini devrik eləsin. Şaxta baba, onlar şehirdeyim.
Birinci qar, birinci qar. Tormaz. Her bir sene vardı bugün. Çölə çıxın, ay uşaqlar. Gördün sen şakla, sen gelirdim resme, şirinliği elədim, yaltaqlıq elədim, xeyir olmadı. Dedi ki, bugün işte olmazsan, onu gördüm, ben mecburam gedem işe. Yeniniz təbrik edirəm, hədiyələrinizlə görə də, yani ben almışam, çok sağ olun, sağ olun. Snowum qodum, Happy New Year. Dağ keçik kimi, hara kaçırsan, hara kaçırsan? Hadi qadan, başa düşmən, deyirəm ki, resme ben dedi. Ver bura telefonu. Danışım o resimle, deyim, bayağı danışdığı yoldaşının qaynanasıyam, sənə icazə versin də. Xəyalə ilə danışmaq istəyirsən? Hə də. Sən xəyalə ilə danışmaq... Rəysin döyür xəyalə. Nə olsun, mən öldüm. Xəyalə bilsək, sən mənim qaynamsın, mən öldüm. Mən onun da... Mən 2015-dən qutardım, elə bir 2015. Aklınızı rəqəm qəbrimiz üstündə. Nə danışırsan, mən batdım. Niyə batırsan, sən niyə batırsan? Nə olar sən geliyəndə? Nə olar, düzdürsən? Mən niyə batırım? Yo, indi elə döyür, burada bu xəyalənin... Qaynasından problem var. Onun da hansı işçisi yanında gelip qaynasa sözünü işlədəndə, o işçini əsəbləşir, işdən çıxarır. Beynə batmır, budur yalnız. Belə bir şey, onu yürürsən, yeniniz mübarək, həbini niyə qutardı, söhbət olursan. Hale, ver telefonu. Vermirəm, ay, vermirəm telefonu. Telefonu ver bura. Tez elə, keç asmıyorum. Ver bura telefonu. Sən bayram günü, nəyi tez bura? Ay, telefonu ver bura. Necəsən? Telefonu deyirəm, ver bura. Başa düşmürəm. Telefonu deyirəm. Kişliyə qoymuş. Telefonu görürüm. İşləndirəm. Allah Hə, Talih, tez dən, əlimdə işim var. Qızım, Talih deyil. Bəyək Talihin yoldaş dediyinin anasıyam. Bəli, xanım, eşidirəm, buyurun. Sən Talihin rəisisən də, hə? Talih mən elə deyir, bəli. Səndən bir xahişim var, ay bala. İcazə ver, bu gecəni Talih mənim balamla yeni ili keçirsin, yoldaşıyla. Talih qoy evə gəlsin, xanım. Danışarıq biz onunla. Olar? Ada, deyir gəlsin evə, evdə danışaq. Sənin onun evində nə işin var? Kim deyir o söz? Rəisindir, nədir o da? Ona rəis, rəis dedik, əyəqi yer aldı. Zəhərləyərəm, acılayaram onu. İşdən çıxıb gəlib oturarım evdə. Talih, gəl. Evə gələ. Eşdirsən, bəlkə o şirkət deyir, ev götürüm, son deyir. Elə otur, zəhəti batırıq, söhbət bağlanır. Tak, elə bu deyək. Günə dirriyinə bax, ha. Bu günə kimi, bu dəqiqə kimi məhbət özü zırh paketi atırdı şaxta babaların əyəqin altına. İndi məhbət olub şaxta baba. Şaxta baba. Şaxta baba. Ala bu cahandardı, bu da cahandır. İndi olar mən şeir mi deyim? Şaxta baba, şaxta can. Haradasan bu vaxta can, gözləri biz səni, oxu şirin nəğməni. Bu nədir? Ha, bu nədir? Bu nədir mənə yaxın? Hayf deyil, stabil günlər, bayram günlər, bütün qrafikim pozur. Bilmirəm, burada qalıb, yoxsa o birisinin yanında qalıb. Başım işləyir. Talih. Hər şey işdir ömrüm, hər şey başdan deyə bilərim. Yaydı anamla bulvarda gedirdi, onun üçün bu sarsaç gün... Sən, deyirəm, sən nə deyirsən hələ əvvəl, onun sonra mən hər şey deyirəm. Bir sənə deyirəm. Yox, bilmirəm. Deyirəm ki, anamın mənə çaldığı bu duxu var, bunu apar ver təzə müdürüvizə. Bəlkə ürəyi yumuşalar, bugün bayram günüdür, səni buraxsın evə. Mənim adımdan bunu ver xəyaliyə. Ay, ömrüm, 4 manatlıq duxunu mən xəyaliyə nətər verim başına, durma, ayıbdır. Talih, 4 manat niyə?
Özün demedin ki, mama onu benim için 220 manat alıp gönderir. Hı? Anam bunu ne vaxt alıp sana? Bugün səhər. Səhər, ha. Səhər alıp. İndi ne vaxtı? Akşam. Akşamdır. Səhərdən 220 manata indi endirim olub. Təpəsə düşüb olub 4 manata. Şirkət bankı edirib siz yanıyın. Ömrüm olmur 4 manata ama aparıb sənin adından veririm. Təbrik edirəm. Dünya. Bu nədir ha? Cahandardan cahandar budur. Eşşah. Öl öldüğün yerdə. Qal qaldığın yerdə. Niyə sən bu buz vurmuş burnunu başına dönüm, hər yerə soxursan? Hə? Ba, niyə soxursan burnunu hər yerə? Abbasi xala, saxta baba papağının altında məhəbbət kimi oğlan yatır. Başa düşdün, başa düşdün. Ay baba, sən düz deyirmişsən, şaxta baba yağmış. Abbasi xala. Deməli, elə çıxır ki, mən roddomun qabanda 2000 manatı bu 3 manatlıq kuklalara görə paylamışam camada. Bəli, bəzdim, ey bəzdim. Hələ bəzdin, hə? Hələ böyünə qədər. Aha. Biz sənin gözlərini belə qəşəkcə bağlamışıq, qucağına da bax bu kuklaları vermişik. Ala, bax bu sənin cahandarın, bu da sənin cuhundurun. Sonra! Ay mama, o cahandar, o da cuhundur bu de. Yaşas yerə sox mənə səni də. Kismet gelir. Gelsin de. Ay Ceyran xanım, o uşaqla gələn xanım min bərəkət halal nimətin kalbasalarından istəyir. Hə? Həsini övünlə görən aparır. Ay Nərgiz, min bərəkət halal nimətin kalbasalarının hamısı dadlıdır. Bax bu sevimlidən doğra. Özün bilirsən ki, min bərəkət halal nimət kalbasaları Bismillah deyilib kəsilən mal əti ilə hazırlanır. Özlə heç bir insan əli dəymir. Tərtəmiz gül kimi mallardır. Apar, doğra ver. Xala, kabusu xoşuma gəldi. Bundan məktəbdə verin də. Yaxşı ol. Kismet gelir. Gelsin de. Ah deyme el vurma çırma kekeş yerine. Ha Kismet ha. Salam Zeyran hala. Aleyküm salam. Nihayet köz restoranında ben pul göreceğim. Hanım al bir var pul da göresen. Pul göreceğim. Yeter yani yazıpsan giriş 50 mat. Bu boyutta da adam ne hoppanıp düşür. Kızlara burada pulsuzdu. Öz dolar görmüşsen. Kızlardı da şatlıklarına şiddi eliyirler. İşlere pullandı. Ha, yaxşı. Kismet benim olmaz. İçeri giriş 50 manatdır. Bu restoran benim deyim. Menden de 50 manat. Ay sağ ol. Restoran senindir. Restoran müdürü sen. Süfteni körrama pulu ver. Nergiz çıkart bunu bayram. Ay. Çık. Ay Nergiz. Yaxşı. Ay so, birini de bırakarız, bir oğlan da gelse sen yerine bırakarız yani. Ay bir yerine bıraksan. 50 manat. Keçin aile. Hoş geldin. Ya bu şahta baba kızlarla ne kaşence oynuyor ha? Diyelim belki öyle öz restoranın şahta babası özüm oğlum. Anama da bir tane sineguris kaparım buradan. Yetti, yetiyor. Ne
Hani buna bak, hadi bak, tam bak gör hansı mənə oxşuyur. Cahandar yoksa Cahandur? Ha, Cahandur oxşuyur, sözünün canını deyin, ne olur? Ha, sen görmedin burada hadisə necə cərəyin elədi? Ha, nətə? Ha, bacım, mənim başıma ne olur, da xəbərim var. Ha, deməli elə çıxır ki, iddiyənə qədər mən kaş almışam, süd almışam, əynlərdə paltar almışam. Ha? Boş boşuna ha. Hemen bura Şaxta baba paltarından geldin beləcə. Ha ha. Ha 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 ha. Geldim ananla bacım ben kafama kukla koçu gele. Ha ne oldu hemen? Hemen öz balalarımı Cahandar'la Cahandur'u görmüştü. Tamam ama. Hemen öz balalarımı görmüştü. Ha çevirelim ha çevirelim. Çevirelim ha. Ne daha turşun mu bura? Buraya, buraya. Ne istirdin ha be sen ha? Ne istiyorsun sen ha? Ha sen atasan, sen valideysen 50 manat 100 manat verir uşaqda baba paltarı alıp görürsün. 10 manat verir evlatlarına kukul almışsın. Yazık hanım. Gedir pensiyasının pulunu nəvələrinə, yani senin evlatlarına kukula kimi 10 manat 10 manat verir. Alır ama sen bu yana. Valla demek elədiklerimizin qədri qiyməti yoktu. Yoktu. Aysa bu söhbət bağlandı yeniniz mi bu ara? Ha Talib, qadır qiymət nə adam kukla söhbət olub evimizdə. Kukla söhbətini eləmişik. Kim nə eləsən kukla söhbətini? Ama babanla. Bastı xalayla. Mən bastı ya. Ha, yox. Mən sənin uşaqlarının dayısıyam. Ha, dayısıyam. Eğer mən sənin uşaqlarının dayısıyamsa, bu nə demək? Deməli sənin uşaqların var. Mən kuklanın dayısı ola bilərəm. Bir məntiqimi işlət da, məntiqimi işlət da. Ben bunu dayısıyam, yoksa hakiki uşaqlarının dayısı olabilirim. Ben yoksa özüm özümə yalandan dayı deyirəm. Ben küsədə orada burada qurrələyirəm ki, Cahandarla cuhundurdum biraz da doluqsun ama onu deyəndir. Yalandan deyirəm ben. İstəmsən sən uşaqlarını görəsən, evlatlarını görəsən. İstəyirəm, verir mənim uşaqlarını. Kömürüm, kömürüm mü? Buraya da, buraya da. İstəyirsən evlatlarını görəsən. Onda bunları yığışdır. Dəyim, bunları sənə bir söhbət eləyəcəm. Ay bu uşaqların kuklaları. Bunlar mənim kuklalar mənə doğmadı dəyim. Hə, yaxşı. Onu geyindir, yer var ora gedək. Bir sənə söhbət eləyə yer var ora gedək. Ayağını qaldır başım. Adəli məhəbbət. Şəhət müəllim, siz mənim Şaxta baba paltarımı əlimdən aldınız axı. Nərgiz! Nərgiz! Oradan mənim havamı. Qismət müəllim, Ceyran xanım proqramı əvvəlcədən düzüb. Mən onu poza bilmərəm. Dayan. O proqramı poz. Qismət müəllim necə? Şaxta baba rəqs oynayır. Qoy oynasın. Bu dəqiqə mən o Şaxta babanın buzun əridib, onu belə suyu süzülə-süzülə burdan yorulsunacaq. Qoy sümükləri sinsin, ha? Alo, Məhriş. Qulaq as, mən qapının ağzındayım. İndi girirəm içəri, Şaxta baba paltarındayım. Belə sizi şənləndirəcəm. Amma mənim bığımdan, saqqalımdan dartıb mənim pərt eləməyin, ha? Mənə çox elə yaxın gəlməyin, elə uzaqdan uzağa şəhərlə. Hə, yemək satı açırsınız. Oldu, oldu, gəl, gəl. Məhəbbət, bala,
Papağı koy başına. Girsen içeri. Mətanətlə Nişan xalanı eğlendirirsen. Sen istiyorsan da evlatlarla 2016-cı ili karşılayasın. İstiyorsan. Evet, istediğim bir oldu. Bundan ötürü de neyim? Mənim şartım elə budur da. Sen girirsen mətanətlə Nişan xalanı şenlendirirsen. Ama bildirme sen mevbesin. Sen talihsin ki, özün talih. Beni kim görürsen, sen şenlendirirsen. Sonra bu şenlik sonra gel eve. Cahandurla, Cahandurla dayısı da yanlarında olacak. Bir yerden 2016'ını karşılıyor. Evlatlarımla. Ah! Rahmet ver onun ki evlatları. Sen şaktan basan esir. Ay ana, beni niye şakta baba doğdun ay ana? Bir daha meşgul, bir daha meşgul. Ah, ah. Ben talihim de. Ay sen talih kim? Ay, şaxta babula, ben sana telefon verdim ki, sen apab verirsen kıza. Ne için vermedin? He? Neş kızın yanında mən baş aşağı elim. Yok, müəllim. Ne müəllim, he? İdman müəllimi. Müəllim, şeyde, nəsə bu anlaşılmamazlık olub, mənə heç kim telefon verməyibdi. Yani bu yakın ha menden kavak şakta babaydı ona verirler ya. Ha bir dakika. Cemaat senden hediye gözlüyor. Sen cemaattan hediye fırladırsın ha? Ha? Cemaattan hediye fırladırsın ha? Ha fırladın mı göre neyi var? Kaldır. Ha yelle. Dilişele. Hey, alo, alo, evinize dehti maroz gelip stolu beziyorsun, al konu. Hey, boğazım duruldu. Talih, sesini de değişmişsen çok gülmeli oldu. Çok yaraşır sana. Ey! Çok melem melem diyen oğlanları aşırarak. Kepezeleri dolaşarak. Dağlarda oturdum taksiye geldim sizi görmeye. Necesiz ey! Talih çok sağ ol. Çok şen keçeceği bu yeni il ben bilirim. Hiç böyle yeni ilim olmayayım benim. Mama bir de bizim şeklimizi çek. Bir de şeklimizi çek Talih. Bu şov yarımçık niye eliyorsun? Gelirdin, anamı da buraydın, koluma getireydin, alaydı sizi kuruçka. Gittin ala babula. Siz de düşün aşağıda görün. Zeyran hala. Necə deyim? Herifdən telefonu aldım. Əla. Yarbalaya başka qulluğun. Yarbalasan, yarımçıq balasan, nəsən? Telefonu koydum bura. Al, bu 10 manat səni. Bu buterbrotları da verersen o şillə vuranlarına. Al, al. Zeyran hala, bu 500 manatlıq telefon için 10 manat elə biraz oldu axı. Papağı da qoy bura. Təsbihi də ver bura. El eləmə bu dəqiqə Uçaskovya zəng eləyərəm. Deyərəm ki, müştərin incidir. Nədir 2016-cı ili padvalda keçirmək istəyəm? Yox. Hoş gəldin. Yarbala. Gel, gel. Nuş olsun. Ceyrə xanım, bunları gətirdim. Hara qoy? Qoy bura, qoy bura. Ah, bax da.
qismətin şənlənməyə gəlir. Qoy hələ şənlənsin. Bəlkə Talih zəng eləsin bəhsli xalıya. Bir dənə onu təbrik eləyəsən də, bir ağzıcı. Sonra deyəcək ki, il boyu. Qadın oğlum, bir mərifətin çatmadı yeni il günündə mənə zəng eləyib bir quru təbrik eləyəsən. Təbrik elə də. Bir belə ağlın olmadı da. Ağız, bəhsini mən nəş təbrik eləyirəm. Bəhsini təbrik eləsin, o çırtkoz kürəkəni məhəbbət. Deyirəm ki, ay Talih. O quzunu süddən ayırarlar anasından yazığı. Qalar məliyə məliyə yeyir. Məhəbbəti nöş ayırmısınız uşaqlarından. Yazıq qalıb məliyə məliyə. Yazıq döyür. O gün mamanın ayaqlarının altına yıxılmışdı. Siz məhəbbətə görə çox perijivat eləmin, yaxşı? Məhəbbətin səsi ilə danışma ki, səsin başıma düşür. Ola, az qalır. Qoy 2016 girsin, özümə bir dənə qız tapacam. Qara qaş, qara gözü, boy, boy, boy. Qara qaş, qara... Hələ birində gözaltı eləmişim, dəyəni. Hamı dəl olacaq, məhdəl qalacaq ki, ona bax, ha, özünə bir dənə qız tapım. Təşə qızla evlənir. Sevdə. Məhəbbətin gözlərini bağla, məhəbbətə qəşəng bir sürprizim var. Əgər məhəbbət, sən o sürprizin adını tapa bildin, uşaqlarını sağa göstərəcəm. Tapa bilmədim, onu da göstərməyəcəm. De görüm, səni ruhlandıran, əhval-ruhiyyəni yaxşılaşdıran, sənə həz verən meyvə dilimli içkinin adı nədir? Ay dünya, ay dünya, öz oxumdan çıx, ay dünya, gör popşirələrini mənə kim tanıdır. Ha, bəsdi xala, amma bilir ki, ver görüm, bu popşirələrində. Bəsdi xala, sən hiç bilirdin ki, bu popşirələrin içində meyvə dilimləri var, diri-diri. Bayaq dedim, ax, meyvə dilimli. Get uşaqlarımı gətir, get uşaqlar gətir, popşirələrin hesabı mən uşaqlarımı görəcəm. Uşaq nə əsir? Otu yerimdə. Min bərəkət. Halal Nemətin baş sponsorluğu ilə X bacanaqlar. Reklamlardan sonra davam edəcək. Min bərəkət. Halal Nemətin baş sponsorluğu ilə X bacanaqlar. Reklamlardan sonra davam edir. Лесу родилась ёлушка, в лесу она росла, зимой и летом стройная, зелёная была. Всё, кто? Təbrik edirəm, yeniliki. Anam görməsin, anam görməsin. Soldaqlar yaman iman olub anam. Nə görür deyirəm, adə deyil, ay talih, o nə demək, tək anam. Çox sorram, əvvələr mənə deyirdi ki, elə mənim ən böyük hədiyyəm talih, sən varlığın. 33 il belə də yaşadım, elə varlığına yaşadım. Amma indi ki, görürəm ki, hə, 2 ildir, hə. Xoşluqa gəldi, xoşluqa gəldi. Talih, bu nədir yazılıb burada? Nə yazılıb burada? Xəyalə xanıma mətanətdən hədiyyə. Kimdir bu mətanət? Nə mətanət? Yeni il Niyət getmər olsun? Niyət getmər olsun? Niyət getmər Dağılır Yeni Mənim aşkım Bir görüm o gözaltı elədiyin qız kimdir? Ha,
Zərnişan xanım, Şadlıq sarayına ateşbaşanlıqla girəndə görəcəksiniz hansı qızdır. Talih! Az, bu top tüfəngin qabağında bunun dilinə baxır. Hə, belə oğlandı Talih, bəli. Talih, bu dəqiqə sənin bayramını qara gətirəcək. Sən deyəm, sən deyəm. Keç az, sən keç. Demirsən ki? Ya. Demirsən. Zərnişan xanım, gəlin, buyurun. Hakim niye ya? Hey, ne metanetti bu böyle? Yoksa hediye dükkanının adı metanet? Ay yok, ne hediye dükkanı? Bizim zarmat metanet var, o sahi. Ay sen ne dedin, ne dedin, sen ne dedin? Hediye dükkanının adı değil mi metanet? He, hediye dükkanının adı metanet. Yok, birinci arvadım sana hediye yollamıyor. Elbette ki hediye dükkanının adı. Neyse de hoş değil. Ha, mumcal, çizet, çizet, mumcal. Nefer sana aynı. Yeni yıl mübarek. Buyur sana. Yeni yılda kızılı bir karofka almışım. Bütün oyun olsun, içinden kızıl da alın. Hoşuna geldi. Bilirim evladım, sen için böyle hediyem ama olmaz böyle şeylemeyi. Yeni yılda geçen bir bayram akşamına bir geçen bir aş demle bayram aşı yey. Başına dönüm, arvadın koymadı, ben yemek pişirem. Ha. Mende ne günah var? Dedi böyle ere gitmemin, evlenmemizin birinci ilidir. Yemeğimi böyle özüm hazırladım. Çok sevindim. Dehşet hoşuma. Özde çok tatlı aş pişir. Halal olsun sana, halal. Aşından girmezsem bu yemeği pişiremiyorum. Halal olsun sana, eşlik olsun. El tadını çok hoşlanıyorum. Nerede yoksa bu, ben şuna derim hayalini. Çok tatlı eli var, onu soğutma yumurtasını denerim. Bak kalpasanı doğruyor, onu yiyirem koşmaya alır. Sonra turpu getir koyur, güvertin yür koyur sosuna. Çöreği doğruyor, yiyirem bak o kendinin özü. Tuz özü istesen de. Aşağı bak, aşağı bak. Hala. Deyirəm bu vaxtda qızların içində bizə də nə qız xoşuma gəldi. Hansız? O maskalı. Üzündə maska yoxdur. Daha sonra ona da qorxuram yaxınlaşır evlilik təklif eləməyə. Niyə? Deyirəm bir də maskanın altında elə özümə oxşar bir qız olar. Sonra da gəl bir ömür öz eşcizimlə bir yastığa baş qoy. Zeynəx xanıma kömək elə də. Ona yaxınlaşım bir maskanı zarı çıxardıq çəkmək. Niyə eləmirəm qismət, eləyərəm. Gəl, getdik. Ay musiqinin formalı, gəl. Musiqini saxlayın, gəl bıraq. Qızlar, ay qızlar, yaxşı-yaxşı qulaq asın. Elə bilirsiniz ki, Şaxta baba bu yeni il axşamında bizi hədiyyəsiz qoyub. Nərgiz, gətir Şaxta baba hədiyyə torbası. Hədiyyənin üçün nəsə var? Hər şey, hər şey var. Bax, bu da Şaxta babanın bizə hədiyyəsi. Buyur. Aa, mənim kaşlakım. Aa, mənim saçlakım. Mənim səgüzgüm. Yeni il axşamında biz səndən hədiyə gözləyirdik. Ay, Şaxta baba, sən bizdə nə var, hamısını uğurramsa? Şaxta baba. Sən bizə pay verməliydin, vermədin, hə? Qızlar, siz verin bunun payını. Aa, mənim eşimi xan! Üzülür buna taş deyim. Çekilecek gibi aşk değil. Bu gönüller şeye aç değil. Doyuracak mı bilemiyorum. De görüm o kız kimdir? Demirəm. Məhbət kimi de aşma. Demirəm. Demirəm. Koş o ışığı. Allah. Bu yerə soxum elə, mənə bəxt elə bilirəm Talihdir. Ana Talih hanı? Papağım boş qal. Məhəbbət şəxsiyyətini, mənliyini satar, amma adam satmaz. Küçüksənim, başıma mənim. Əli, elə oğlandı məhəbbət. Ayrı cür oğlandı məhəbbət. Məhəbbəti Şaxta baba kimi yox, məhəbbət elə məhəbbət kimi. Deyirəm, deyirəm! Be aş, aş ne oldu? Aş bu da bu. Aş bu da.
Aha. Mən 34 ildir mən xeyirdə şəhərdə, sonra sən pişirdiyin. O nə idi bu? Bu aşdı, aş budur. Aşdı. Tali ətin arasından qoyum, boğazından qoyum yoxsa qabırğasından? O budu xoşdur, ey başını dönüm, buddan qoy. Bu da hansı idi? Budu. Ay, budu hansı olan? Tali buddan yavaş. Verdi. Buna yandırı var ya. Amma boş qabını ver sənə də qoyum. Bayram bak, fafra gelip bayram yeme. Ama etin arasından koyun. Etin. Ya da çok hoşuma geldin tatlısı. Özü o kadar bereketli pişirirsem. Bir kısmet aldım, hal odumamışım. Ağzımda da karnım doldu. Belli. Evden şenlik kurtaran, giden restoranın böyle gözler yenir. Yiyen sen, sen de sabrınca otur evde. De ev yiyen su koymayın. Tamam. Tez, sen şekilde yani müteşem misin? Sonra ev dol, evde. Candarmı, candarmı görəcəm. Nə vaxtı sevdiyinlə qanunuz aksa girərsən, onda da candarmı, candarmı görərsən. Ha? Ay dünya! Hacı. Sən Məhbət Şaxtababa paltarında bizə göndərmisən ki, gəlib özüm burada qızlarla yeni il keçirəm. Bəsən, budur mənim sürprizim. Xoşdur, mənim sürprizim. Ömrüm, mən Məhbəti yolladım ki, gəlsin Zərnişan xalanı əyləndirsin, sən də gələsən burada yenili bir yurdu köstəyirdin. Xoşdur gəlmədi ki. Hə, vəzəti. Onda olar. Hacı. Bu qara saç qız kim belə? Hacı. Qar qız paltarı kim? Ha, bunu. Ha. Ha. O məclisin qar qızıdır da. Nə olur? Nə pretensiyan var? Xoşdan gəlmədi. Bu yanımdan tutursan. Nə qarım saçından tutun? Yenildi də şan ol, şux ol. Ha. Şan deyil, ağaçlar. O sarsaç qızı kim belə? Hansı? Qarqız paltarında olan. Sarsaç qız, sarsaç qız. Qar qız var. Əlindən niyə tutursan? Ha, saçından tutun. Ne bileyim, yenildi də şaxdan bana qar qızı. Ne bileyim, şan ol, şux ol. Hoşuma geldi yenil benim. Hoşuma kaçan geldi, Erhan'a geldi. Sen geldi, hoşuma geldi. El ele tutun, el ele tutun. Hoş geldin, 2016, hoşuma geldi. Yalanım. Şenler.
Ne Allah'ın yaptı? Demel 34 yıldır ben Allah'ın her şey aşağıdan bana gitsin. Aşmışsın ama sen. Yarına yanlışı dekabrın o spirini yoldaşta bir yerde giydi. Hani? Yoldaşta mı? Yoldaşça mı? Ben yoldaş. Ya öyle ya. Rest rest dedi. Seherden akşama indirim olur. 120 mahtan tepes tutuşur 4 mahtan bankrot alır. Baba sıkma re. Baba da da giri. Değilen. Ben eğlenceli eleyeceğim bu ili. Onu ne saldı? Elimden düştü. Ay! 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 Bak dur, bak dur. Hansı bana okşuyor. Zandar ya da zundu. Aşağıda baba faltarına geldi. Aha. Ay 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 ay. Sen geçti. Aldırırız. Bismillah. Yok. Sefeden bağlandım. Tadı yeriniz mi bari? Bir dakika daha ne? Hey! Hey! Bunlar var da sen evlatlar var değil sakin. Ben. Espira vermiş. Çövürüm. Çövürüm mü? Candan. Aman candanım. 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 Tane sen gördün, hadise neyse çareyan eyledi burada. Çareyanlar ya. Tane sen... Dayan! Bel... Ne oldu yine ne kadar çoğundar sana okşurdu çoğundur.